Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Martın 15-indən sonra məktəblərdə ənənəvi təhsilin bərpası mümkündürmü? Bununla bağlı son xəbər azad danışan təhsil eksperti Kamran Əsədov bildirib ki, təhsil prosesinin birdən birə bərpası gözlənilmir. Düzdür, ölkəmizdə uzun müddətdir ki, karantină rejimidir. Bu da ciddi şəkildə yolxmaların artmasının qarşısını alır. Son günlərdə yolxanların sayında xeyli azalma var. İnsanlar pandemiya dövründə davranış qaydalarına əməl edirlər. Bugünkü yolxanların sayı onu deməyə əsas verir ki, mart ayının ikinci yarısından sonra ənənəvi təhsilin bərpası gözləniləndir. Hətta beynəlxalq təşkilatlar təhsil sisteminin bu qədər uzun müddətdə bağlı qalmasına müsbət yanaşmır və tövsiyə olunur ki, tədris prosesi mütləq şəkildə bərpa edilməlidir. Çünki bu daha ciddi fəsidlərə gətirib çıxara bilər. Gündəlik yolxamların sayının mart ayının ikinci yarısına qədər daha da azalması gözlənir. Nəzərə alsaq ki, 50-yə yaxın ölkədə vaksinasiya başlayıb. Yaxın günlərdə ölkəmizdə də başlanması gözlənir. Əlbəttə, bütün bu proseslər ənənəvi təhsilin bərpasına ümid yaradır. Ən ciddi məsələ Tədris bərpa edildikdən sonra qaydalara əməl edilməsidir. Təhsil Nazirliyinin İnformasiya şöbəsinin müdürü Cəsarət Valeyev martın 15-indən ənənəvi qaydada dərslərin bərpa ediləcəyi ilə bağlı səsləndirən fikirlərin əsasız olduğunu vurğulayıb. Gün ərzində yüzlərlə qeyri-rəsmi məlumatlar çıxır. Əgər bununla bağlı qərar olarsa, Təhsil Nazirliyi ilk olaraq özü bu barədə məlumat yayıyacaq. Hazırda bununla bağlı heç bir rəsmi qərar yoxdur.